Bu gün sizə nəcisdə olan qan barədə danışacağam. Xəstələr bu barədə danışmağa çəkinirlər, utanırlar. Ona görə də gecikmiş mərhələlərdə bizə müraciət edirlər. Artıq həddən artıq qan gördükləri zaman, çəki itirilən zaman bizə müraciət edirlər. Buna görə də mən başa salmaq istəyirəm ki, nəcisdə olan qanla qara nəcis fərqli bir anlayışlardır. Birinə hematoxeziya deyirlər, birinə melena. Hematoxeziya nədicin üzərində olan al-qırmızı qan daha çox aşağı mədə-bağırsaq sistemində olan qanaxmalardır. Bunlar yanlış bir fikir var ki, xəstələr arasında bütün qanaxmalar babasil və yaxud çatdır. Belə deyil. Daha çox hallarda bəli, bunlara rast gəlinir, amma bundan əlavə bir polip, xərçəng, mədə-bağırsaqda olan hər hansı bir xoralar bu problemə səbəb ola bilər. Əgər çəki itkisi, nəsildə hər hansı bir xərçəng xəstəsi olan qohum varsa, bunlar dərhal müayinədən keçməlidir və səbəb aşkar olunmalıdır. Amma melena daha yuxarı, mədə-bağırsağın yuxarı hissələrində olan patologiyalar olur. Bunlar qida borusu, mədə, 12 barmaq bağırsaq qanaxmalarında belə deyək, qara nəcis görülür. Bunlar da artıq qastroskopiya vasitəsilə, yəni mədənin yoxlanması zamanı bunlar aşkar olunur. Ona görə də qan görüldüsə, qara nəcis görüldüsə, gizlətmək olmaz. Bu daha da problemin böyüməsinə, daha da çətinləşdirməsinə səbəb ola bilər.